dövlətinə bütün göstərdiyi dəstəyə görə təşəkkürümüzü bir daha bildiririk və eyni zamanda sınırların bağlı olması əlbəttə ki, qardaşlıq rəmzi idi, qardaşlıq addımı idi. Türkiyə Ermənistanla sınırlarını 1993-cü ildə bağlamışdır. Kəlbəcər işğal altına düşəndən sonra, məhz buna görə. O vaxta qədər Türkiyə ilə Ermənistan arasında sınırlar açıq idi. Və Türkiyə Ermənistanı rəsmən tanıyan ilk ölkələrdən biri olmuşdur. Və Ermənistanın bağımsızlığının ilk günlərindən Türkiyə Ermənistanla normal ilişkilər qurmaq fikrində idi. Əfsuslar olsun ki, Ermənistanda anti-Türkiyə təbliğatı həddindən artıq güclü idi və bugün